Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzi Respublikamızda baş verən zəlzələ ilə bağlı məlumat yayıb. Mərkəzdən verilən məlumata görə yeraltı təkanları yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 km cənub-qərbdə İsmayıllı ərazisində qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5,3 bala qədər hiss olunub. İnsanlar təşvişə düşüb, bəzi sakinlər ehtiyat üçün evlərini tərk etməli olublar. Şamaxı rayonunda zəlzələ nəticəsində bir neçə fərdi evin hasarı uçub, dağıntılar zamanı 3 nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Ticarət obyektlərinə ziyan dəyib, bir çox evdə çatılar yaranıb. Mədrəsə, Çağan, Dədə Günəş, Əngəxaran kəndlərində köhnə tikirlərdə dağıntılar var. Xatırladaq ki, fevralın 5-də yardımlı masallı Qobustan Beləsuvar rayonları olmaqla Azərbaycanın bir neçə bölgəsində də zəlzələ qeydə alınıb. Aha. Qardaşlar, bu da zəlzələdən bir 15-20 dəqiqə sonra, bu da mən vəziyyət.